Türkiyədə yeməli ətirlərin istehsalına başlanılıb. İdeya müəllifi Edirne Trakya Universitetinin dosent doktoru Gülşah Gedik bildirib ki, qızıl güllərdən həm kapsula şəklində udula bilən ətir, həm də müxtəlif xəstəliklərin müalicəsində effektli ola biləcək dərman preparatı hazırlanır. Dosent doktor bildirib ki, süni maddələr istifadə etmədən qızıl güldən əldə edilən ekstraktlar toz halına gətirilib kapsulun içərisinə yerləşdirilib. Bolqaristanda qızıl gül ətirli konfetdən çox təsirləndiyini ifadə edən doktor, daha yaxşısını etmək üçün araşdırmaya başladı. Bildirib. Şəkərin bədən üçün zərərli olduğunu nəzərə alıb, daha sağlam formula əldə etmək istədik deyə Gürşah Gedi açıqlama verib. Gedi əlavə edib ki, bu qızıl güllərdən həm ətir, həm də müxtəlif məqsədlər üçün istifadə edilə bilən əczaçılıq məhsullarını inkişaf etdirirlər. Dismaneriya ağrılarında, müxtəlif depressiv vəziyyətlərdə, antidepressant xüsusiyyətinə görə ehtiyac duyulan bir preparat hazırlanır. Məhsulumuz fərqlidir. Bədən qoxusunu yaxşılaşdırmaqdan əlavə, udulan həblər ayaq yolunda nəcisdən də xoş ətir gəlməyinə səbəb olacaq deyə doktor bildirib. Tərkibində yalnız təbii qızıl gül var. Bu məhsul ölkəmizdə qızıl gül yetişdirilməsi sektorunun da inkişafına ciddi təkan olacaq deyə Gülşah Gedi fikrini tamamlayıb.